Soy Production'ın təqdimatında. Qaratikan serialı başladı. Arkadaş, bir dəqiqə dayanın. Siz kimsiniz ki etiraz edirsiniz? Yeter kimsiniz? Mən bu qızın atasıyam. Mən də oğlanın anası. Əslində bunlar qudadılar, hə? Ay mama, ne iş eləyin? Mən Sümbüllə evlənəcəm. Hə? Evlilik artıq oldu ya, öyle mi? Papa, sən bizə evliliyə icazə verməsən, biz söz veririk ki, əlinə verib gedib özümüzü dağdan atacağıq. Evlənməyinə evlənir, amma belə də urvatsız yox da, ata yox, ana yox. Belə şey olur. Gör, övlad nə qədər qudurub ki, atasından xəbərsiz ərə getmək istəyir. Bax, vaxtında razı olsaydın qızı verməyə, indi söhbət bax bu boyda böyüməzdi. Mən səni böyütdüm ki, sən gəlib məndən xəbərsiz evlənəsən. Ama mən Sümbülü sevirəm. Başına qız qəhətdi, sev də, bir başqasını tap sev də. Ha, istəmirəm də, istəmirəm. Mən Sümbülü sevirəm. Sümbüldən başqasını da istəmirəm. Niyə mənim balam, onu da atası vermir də. Mən sözümü dedim, bilmirəm də. O mənim problemim deyil. Vermir. Sabahınızlar. Sabahın xeyir olsun. Ay kızım, hara gedirsən? Diyan, ne diyan? Qubi bir sənin üçün bir çay gətirsin, yeməyi sonra mı gedərsən? İştahım yoxdur, istəmirəm. Hara göndərsən ki bunu? Sənə demədim ki, qapıdan çölə çıxmasın bu. Şişirtməyə ehtiyacı yoxdur ki, papa, işə gedirəm də. Niyə gedirsən ki, işəsən? Səni işdən çıxartdılar da. Kim çıxartdı? Mən. Çox haqsızsan, vallı çox haqsızsan. Kəsə səsini. Bax, qara. Niyə bak kızın qəlbini qırırsan, hə? Qızı Şakirə versəydi, dünya dağılardı. Başa düşmürsən, sevirlər də bunlar bir-birlərini. Kəsə sən də, sevirlər. Sevənlərin əli bala batıb, hə? Bunlar da sevsinlər, əli bala batacaq. Elə batacaq bala. Hə. Nə olub? Nə xəbərdir? Mesaj yazmışsan ki, təcili gəl, işim var. Nə olub, ey? Uşaqla danışdım, sözümə qulaq asmır da. Nə deyirəm, nə danışıram, qulaq asmır. Dincəlmir də, balam, dincəlmir. Ha, düz deyirsən, dincəlmir. Bir dənə sən icazə ver, nanıcı. Gör onu nətər dincəldir. Xeyirdir mi? Mən bu kəndə gələndən səylə şakalını tutub dövmək istəyirsən. Bugün sabah o da mənim oğlum olacaqdır. Gəl biz yalandan bir elçilik eləyək. Gör sən razılaşırsan, Sümbülü Şakirə verirsən. Bunların barmaqlarına üzük taxırıq, nişanlayırıq. Toya yaxında nəsə bir hoqqa çıxarırıq, bunlar ayrılırlar. Arıc, sənə deyirəm da, oxuyan adam başqa şeydir. Kızım, işə niyə getməmsən ki? Hə? Ay, qara, elə salmısan qızı, özün demədin çölə çıxma. Əsəbi olmuşam da. Əsəbi başda ağıl olur bəyə. Sən də ərə gedərsən, bilərsən valideyn nədir. Övladın olar, bilərsən valideyn hansı hissəri çəkir qızın. Düz deyirsən. Yazıq qızı imkan verdin, axı ərə getsin, bir qızı da olsun. Yaxşı. Get, ya özün deyirsən, ya xəbər göndərsən, göndər. O elçi gəlsinlər belə. Bu da keçən səfər ki, kim olacaq, papa? Kızım, dedemin canı verəcəm, iyi sən. Narahat ol. Sümbül, dedemizin canını and içdirsə 100% verəcək. Ay, ayırsın. Ay, bir şey de danışacağım senden. Ya. Böyle. Qara bəy. Təkrarçılıq da olmasın Qara bəy. Elə bil ki, mənim oğlum Şaka sizin qızını Sümbülü görüb, bəyənib, sevib. İndi biz də gəlmişik. Elə bil ki, qızınız Sümbülü mənim oğlum Şakaya verirsiniz. Ya yox. Hmm.
fikirləşmə də, ver geçsin də. Neyi? Kızım. Kafir metlak satıram burada. İnsan hayatı değil mi? Qaragilə, deyirsən yenə tərsliyi tutup kızı vermək istəmir. Ay səbət, aranı qatma, deyən görüm. Ay mama, yine çok fikirə getdi qarada. O fikirə getsə kızı verməyəcəyəm mənə. Sənə dedim də gəlməyik də. Adama bakayım. Qara dayı dedesini çok istiyor. Onun canını anlatıpsa demeli verecek. Biraz səbirli ol. Anam can. Demeli belə. Fikirləşdim. Qərara gəldim. Qızım Sümbülü. Oğlunuz Şakirə. Narınç xanım. Verməyə razıyam. Tapacağım, pişteyeceğim. He, anamcan, bakacağım esim bile, öyle bakacağım. Karada laf lazım olsa, sen de bakacağım. Sən qara tənin zəliyyətkəsi qutardı. Qara kilə, mən sənə dedim də verməyəcək. Ay qız, necə yanı verməyəcək? Bir dəqiqə deyən görüm də. Ay qara, kəs də bu lentdə. Nə var oz, kəsmirəm də. Mən bildim deyə kəsmir. Qara dayı adətə görə şirinli pul istəyir. Kimdə pul var? Narız xan, 5-10 mat verin qara dayı qoyun lenti kəsdir. Sibir xoruzu. Sən neydi öldə, başa düşmürsən. Vermirəm Sümbülü. Nə oldu qara? Niyə təsir tutdu yenə? Ay qara dayı, bir də Sümbülü mədə. Sevirəm axı onu. Dəqiq. Anamcan. 100% sevirsən. Haa, anamcan o. Nə pis yuxuydu ha? Yaxşı ki, Sümbülü verib mənə. Yoxsa bəhanə axtardım ki, yuxum için çıxmasın. Sümbülümə yazım görüm, neyinir? Yaxşı yox idi. Şaqqıldadın boynunu. Yox, biraz aşağı. Biraz normal. Şakir, biraz normal elə də. Eləyirəm də. Yola verirsən, bu eləmək deyil. Yo, yola vermirəm, yatım, yola vermirəm. Bu da olmadı keçən səfər ki, paltar vermişəm yumağa. Ləkə-ləkə saxlamışsan. Ha, o paltaları mən yumamışdım ki. Kim yox bəs? Paltaları mamaya vermişdim, mən o vaxtı sənin üçün yemək pişirirdim. Onda zəhmət olmasa anama deyiləm ki, təmizliyə riayət eləsin. Yaxşı deyir, əsəbləşmə yaxşı. Ay, mama qurban, bu nə görüntüdür? Bu nə haldır? Müasir evlilik budur?
Biz dede babadan görmüşük ki, arvad ərinə qulluq edər. Amma indi tərsinədir. Bəlkə ayaqlarını da taban daşıyla yuyasan. Narahat olma, yuyum. Biz bir-birimizi sevirik, anacan. Heyf. Heyf mənim əziyyətimdən. Heyf mənim zəhmətimdən. Çox heyf. Mən 30 illik sevgimi sizə qurban verdim. Sevgimdən vaz keçdim. Amma sən, eyb yox mənim balam. Sən buna görə peşman olacaqsan. Bunlar hamısı sənə görədir, Sümbül. Vurma da mənə. Yuxuydu gördüm. Mən belə evlilik istəmirəm, yox. Baba, bu təzəsidir. Bak, belə adamın işinə yarayır. Vay, qaz balon. Qazı yoxdur. Ha? Bəli. Nə varsan? Qaram, mən başımı qarışdırma. Görsən ki, iş görəm burada, mən malları sayıram hamısını bilmir. Bu bir tayana. Ha, sonra sayarsan da, dur cabıra işim var səndən. Ay qara, bu müştərilər gözləyir, hep müştəriləri gözləyir. Mən bunları paketləməliyəm, müştərilərə yiyələrinə təhvil verməliyəm. Ay, bildim də, bunlar qaçmır ki. Bəli. Kargo şirkət asmısan sən? Bəli, xındı kargo, bəli. Düz ünvanlasın. Yaxşı, xeyirli olsun. Bəli. Xeyirli olsun. Amma sən işim düşür, başa düşürsən. Ay, nə işim, ey sən zəlqələ. Mən başımı qarışıqdı, sən zəlqələ. Xındı, ay xındı, qulaq asmır. Şakirin dalınca düşməlisən. Hara gedir, hardan gəlir, sən mənə xəbər verməlisən. Başa düşürsən. Qara, mən bir gün bu şirkəti bağlı saxlasam. Ay, bilirsən, mən nə qədər ziyan eləyərəm, başım da partlayır, mən xahiş eləyirəm, üzr istəyirəm. Yaxşı da, yaxşı. Nə qədər ziyan eləyərsən? Hə, bir gün bağlandı bu şirkət. Nə qədər ziyan eləyirsən? 5. Yox, deyirəm, 5 dəqiqə fikirləşim, deyirəm sənə. Fikirləş. 20 manat. Al. Oldu. Ay, oldu deyirəm. Qara. Demə qara. İki dost gedirlər ova. İki çolluqla bilən quş uçur belə. Dostum biri o birisinə deyir ki, dostum, o quşu vura bilərsən, o da deyir ki, mən səndən razıyam, deyirəm, mən rahat olam. Deyən, qulaq asan, onlarla razısan, yoxsa mən deyənlə razısan? Ay, mənim onlarla nə işim var, mən səndən razıyam. Əgər dediklərimi eləsən, 20 manat da verəcəm sən. Oğlum, arxayın, tam arxayın gedə bilərsən, qara qayın. Əslində, ahuzərim demişdi, bəhmən kəs, dalımca düşmə, gəl elə mənim yanımda ged. Neyniyimi, bəhmən kəs öyrəşib də, öyrəşmişəm sevdiyim qıza kənardan nəzarət eləməyi. Nə qəşək qızdır,
Havalar. Qarışmağın bu kız deyir de. Ha, dəli sən o mənim sevgilim deyir. Doğrudan deyirsən. Aslında... Ha, yox, mənim sevgilim. Mənim sevgilim. Ağuzərimə bunlar söz atırlar. Ay, bilmirlər ki, mənim ağuzərimə söz atan ağzım burnun dağıdar, ha, mənə? Yox, burada bir problem var ya. İki nəfərdirlər ya bunlar. İki nəfəri yəni mən döyə bilərəm. Mən niyə döymürəm, hə? Hə! Hə! Bura gəlin, görüm, hə! Nə deyirsən, hə? Bura gəlin, hə! Murat, ayət, kızım, atma! At, bir dəqiqə dayanın, da mən... Hə! Nə var, nəyə sarmısan, Qaragil? Nə olub, nə məsələdir? Əşi, hə. Mənim dayı sənə sözüm nə olacaq, ay qara? Mənim bir dərdim var. Hə? Səni evləndirməyə, vəssalam. Yenə başladın köhnə mövzuya. Kaseti dala fırlayırsan, bacı sən. Ə, deyirəm evlən də, evlən bir sənə də baxan olsun da. Əşi, mən haçana qədər bir tərəfdən xındı, bir tərəfdən sən, mən ikivizə də birdən baxa bilmirəm. Ə, sağ qolum xındıdırsa, sol qolum da sən... Ay! Nə oldu? Ay. Ağrıyan tərəf mənə düşdü. Gəl otur, gəl. Diyan. Ay, diyan, qolum baxsın. Yavaş ol. Oy, Allah, qolum qurudu. Ay, diyan görüm, diyan. Məni evləndirməkdənsə, ondan sonra bir normal həkimə get. Ay, diyan görüm də, ay qarada. Oy, qolum qurudu. Ay, qara sən canı. O paltarlar azdı, qolum ağrıyır. Ay bacı, mən paltar sərənə. Ay qara, nə olar qorum qoruyum da, ağrıyır qolum. Yaxşı. Oy. Sən canı, hə, onu qəşəng çırpkinə sıx əvvəl, ay sağ ol, ay sağ ol. Ay qolum. Mənim işimə yüzümə baxın. Hə, çırp, hə. Sən canı asanda bu paltarın üstünə ipəzor da vurur, yoxsa küləy vurub atar, ay qolum. İpəzor nədir? Şey də bu, ipəzor da. Şpilkanı deyirsən. Şpilkanı deyirəm. Dişimlə bəlkidirəm, şpilka vururam da bacıda. Vur. Görsən, ay qara, bax mən sənin doğma bacınam. Mən işlənim pisliyi istəyərəm. Bax bu, qurumuş sol əlimlə, ay, qolum. Böyütmüşəmi mən səniyə, mənə bax, mən sənə nə qədər yaxşı baxsam da, bax, arvat kimi yaxşı baxa bilməyəcəm, bunu bir qar... Qara, gözdə mən öz maykamı gətirim, o da yusıq sər. Öyələ. Bəli, xayiş edirəm, xayiş edirəm. Bəli. Danışıqa fikir ver, başa düşdün. Bəli, xayiş edirəm. Bacımdır, kömək edirəm. Əslində sən eləməlisən, ne bunları? Bəli, xayiş edirəm. Onda mən gedim öz işimlə məşğul. Hə, get. Qaz vurum, qazan doldurum. Dedim axı, yavaş da, incidmə. İncidmə, bəhmən kəs, onsuz da incidmirsən. Ağrıdır? Çox. Amma dözür, bəhmən kəs dözür. Ahuzəri, gördün də, bəhmənkəs necə qaçırtdı onları? Gördüm, qaça-qaça gəldim, ayağın ilişdi, yıxıldım, adı səni təpiklədilər. Neyiniymi? Səhər-səhər az qarına tutmuşam evdən, bir istəkən çayın üstündəyəm. Az qarnına oldu, bəhmənkəs belədir də, ayağı ilişir, yıxılır. Yadında saxla, yadında saxla. Yavaş, yavaş. Yadında saxla. Bəhmənkəsi heç kim yıxa bilməz. Bəhmənkəs özü yıxılar. Bir də ki, bəhmənkəsi heç... Ağğğ, yavaş! Ayaq üstə heç kim vura bilməz. Yalnız və yalnız bəhmənkəs yıxılanda onu vura bilərlər. Əxsədə yaxşı bildim. Bəlkə sıxmadım? Yox, əsas odur ki, qəlbimi sıxma. Bəhmənkəsi çox danışdırma, başım ərrənir. Gedək baxçıda çörək yersin. Amma bu qan yerdə qalmayacaq, ha. Əvəzin çıxacaq. Görəsən, onları tək-tək tutub döyə biləcək. Yeməyə nə var? Perlova. Oh, bəhmənkəs perlovanı sevir, gir qoluma. Qapını aç, bəhmənkəs daxil olur. Bana olub səbətəyi gül kimi də qızdı. İşi var, gücü var, qazancı var. Camatın gözü onda, sən də onu durub bəyənmirsən. Qaragilə, bəsdir də. Mənim işim gücüm var.
Qulaq as da, qulaq as gör nə deyirəm də. O tavanı qoy qazın üstünə. Bax, əslində mən sənə başqa qız da ala bilərdim. O yağı da yağı da vur. Yağı da vur üstünə. Əslində başqa qız da ala bilərdim, amma səbət də yaxşıdır axı. Özdə ona 7000 borcum var. Bax, sən onu alsan, 2 dənə də yumurtanı vur üstünə. Vur üstünə, əlsa. Bax, sən onu alsan, 7000 borc silinəcək də. Həm sən qazanarsan, həm də mən. Başa düşmədim, Qaraca. Mənim üstümlə biznes qurursan sən. Mən 7000-ə satılan oğlan Qaraca. Onun duzunu vur. Özdə, mən hələ ki heç hala tələsmirəm. Qarşıda sümbül var. Qoyun məsələsini həll edeyim, sonra fikirləşərəm. Özü 2 dənə toy rasxod deyil. Nəyə rasxod deyil? Heç bir rasxodu zadı yoxdur. Sən də elə rasxoddur, rasxoddur. Qa, ya, o yumurta hazırdır. Hazırdan öyrəmir bayağından. Çox sağ ol ki, pişirmizəm. Başa düşmədim, məni bura yemək pişirməyə çağırmısınız siz? Bir deyən görü də, bir qulaq astın ki, mən nə deyirəm. Sən canı, nə deyirsən? Bax, son sözün nədir sənin? Baxarıq, Qaracılı. Qara! Düzü deyirə bilərəm. Çox sağ Hamlet! Sənin xəbərin var ki, sən yenə sənədləri səhv salıbsan? Hə? Mən sənə dedim ki, get o boş ərazidə olan 2 sot torpağı sat getsin. Sən neynəmsən? Necəni neynəmişəm? Gedib Nurəddin kişinin bağını satmışsan başqa bir adama, özü də ağaclı zatdır. İndi xəbərim var ki, o bağı alan adamla Nurəddin kişinin arasında qırğı gedir, bir-birlərini qırırlar insanlar. Necə? Günah məndədir, düz deyirsən, günah məndədir. Sən o torpağı səhv satmamsan, mən səni səhvən işə götürmüşəm. Necə? Yaxşı, olsun. Get bu məsələni necə qarışdırmışsansa, eləcə də həll elə, mənə zəng eləyərsən. Gözləyirəm. Başımı itirdim, itirdim. Ay, Hamlet, Hamlet. Hə, Qaragilə. Necəsən, ay səbət? Yaxşıyam, sözü deyib, sənətlərlə məşğulam idarədə. Deyirəm, ay səbət, yaman vəfasızsan, bir baldızı itirib axtarmırsan. Boy, nə vaxtdan baldız olduq, xəbərimiz yoxdur. Aha, olmamış o, hatta az qalıb da, darıxma, olacaq üydə. Nəysə, ay səbət, deyirəm, bəlkə bir biz tərəfə keçəsən, sənlə yaman vacib söhbətim var. Sonra gələrəm də, deyirəm, idarədə işlərim çoxdur, Qaragilə. Hə, nə olar, mən özüm gələrəm, mənə bax, bacı qurban, gələndə ürəyin nə istəyir, nə alım sən üçün? Əşi, nə istəyirsən, al gətir də, konfetimi qutarıb, konfet alarsan. Hə, yaxşı, başda, bax, bu da mənim qara göd... Bey sənə, nəsə bitərsəm, bayaqdan bir kəlmə sözlə danışmışsın. Nə danışım, ey narınç? Fikirləşirəm ki, bax, bunların barmaqlarına üzükləri taxdıq. Bunların məsələsi daha da ciddiləşdi. Sonra biz bunları nətər ayıracaq? Qara, dünən oturdum, qara-qara fikirləşdim. Qaralardan biri mənəm yəqin. Ay, yox, dəftə fikirləşdim. Nə olub, sənə nə dərdin var, ay narınç? Ay, da, imkan ver, sözümü deyim də. Oturdu fikirləşdim ki, biz daha yaşlı başlı adamıq. Bizimki daha keçibir. Əsas bizim uşaqlarımızın gələcəkdir. Nə danışırsan sən, narınç? Deyirəm ki, yəni ki, baldızımın qızını çağırdım ki, bunların arasını vursun. Baldızımın qızı ilə Şaka o vaxt bir-birləri sevirdi axı. Ürəyim düşmüşdü. Ürəyim düşür. Elə bildim, ayırmaq istəyirsən sən bunları. Ayda, narınç deyir. İndi baldızımın qızını çağırmaqla planın ilkin mərhələsini demək olar ki, həyata keçirmişəm.
Sağ olun anız. Bak ürəyim düşdü yenə. Oxumuş adam başqa şey deyən anız. Qulaq as, baldızın cür harda qalır ki? Danışdırmayaq da mən də. Yox, bildim, yəni münasibət qalıb yenə də. Qalıb. Burada niyə gözləyirsən? Sən gözləyirəm də. Niyə? Gir içəri də. Biz daha nişanlıyıq, yadından çıxıb, elçiliyi olub, nişan olub. Şeydir, mama deyib ki, Qaradağın gözünə çox görsənməyin də bu aralar. Niyə ki? Birdən fikrini dəyişib eləyər də. Hə, aslında Arçıxan düz deyir. Gəli papağın gözünü biraz az görsənəsən. Özünü sevdir də, sevdir sonra. Yaxşı da yaxşı çalışacağım. Gedək indi. Hə, gedək. Baxın bu zeydə. Narınç, deyirəm baxma da. O baldızınla hələ də əlaqələr qalar. İstədiyin vaxt kızına yığırsan, çağırırsan. Yox, eşi, yola getmirəm ona. Rəhmətliyin vaxtından da xəbərim yoxdur. Qulaq as, Narınç, bu rəhmətlik nədən rəhmətə getdi ki? Demişəm də. Bir dəfə deməyəcəm ki. Xahiş edirəm, Narınç, mənə görə dinən də bir dəfə. Da, boğazında tikə qalmışdı. Hə, də, bəs nə olur da? Artıq tamahkarı baş yarır. Artıq tikə yemək olmaz, ay Narınç. Həyat deyil, heç kim bilmir nədən gedəcək. Onu düzdür sən Narınç, həyatdır. Sabah bilmir ki, başımıza nə gələcək. Amma Narınç, sən mənə o sözü deyən gündən var ha. Günün bu gününə kimi mən bir dənə olsun ət yemirəm. Yəni deyirəm, boğazımda qalar, nakam gedərəm daha bu dünyada. Mən işə getməliyim. Hə, gedək Narınç, niyə getirir ki, gedək. Narınç, bir söz də soruşmayı səndən. Sən bəlkə yığasan baldızın qızına göz çıxıb evdən yoxsa... Danışmışam da gələcək. Bir dəfə də yığda, nə olacaq? Qaranın da ki tutuqları bə. Bunlar nişanlıdırlar, evlənəcəklər də bu gün sabah. Niyə cüddürürsən mənə bunları sən? Ona bax, ona bax, xındıvara bax, xındıvara bax. Nə olub, ay xındıvar dayı? Bizi güdürsən yenə. Mən xeyr. Kafeyə gedirəm, gedib çata bilmirəm hələ, mən. Yaxşı da, ay xındıvar dayı da. Deyirən görə, bizi güdürdün sən canın. Bu nətər başa düşmələm. Mən 5 metr qabağımı görəmirəm. Sizi nətər güdüm. Bax, xındıvar. Bəli. 1 litr. Bəli. Bir litr deyirəm, ha. Eşidirsən, 1 litr səndə. Amma düzünü də görüm, burada nə inirdin? Dəqiq litirdir, xayiş edirəm. Dəqiq litirdir. Ona litri verdim. Anam canı verəcəm də, sən deyinə. Sən qaylatan qara, mən dedi ki, onları cüd hara gedirlər, harada gəlirlər, mən xəbər verim. Mən də xəbər verdim, litri görüm, litri görüm, xayiş edirəm, litri görüm. Litri verəcəm də. Ver, xayiş edirəm, litri verim. Son gözlə çaşaram. Bu 100 qram, bu 250, bu yarım, bu 17, bu da litir. Son təşəkkür eləyirəm, xayiş eləyirəm. Aaa, sən papağın hərəkətinə baxa, nişanlıqa biz imkan vermir bir rahat gözək. Gedin, mənim tələsirəm, mənim işim. Sağ ol, getdim. Salamat ol, işində uğurlar. Ay, Narın. Ay, Narın. Baldızın qızına yığ da, gör hara çatır. Daha dedim də, narahat olma da demişəm, gələcək. Narınç xanım, salam. Salam. Qaradaydan bir xahişim var, ey olar? Qaradaydan xahişim var, elə də. Nə problem var? Hayır. Bəhmən kəsi döyüblər. Gözüm aydın. Bütün günü avaralanır da burada. Kimsə tutub döyməliydi də onu. Başa düşmədim, necə yəni döyüblər? Əslində, yazığı mənə görə döydülər də elə. Bir dəfə səndən bir şad xəbər gəlmədi də. Sənə görə niyə döyüblər onu? Heç nə, yolda gələndə oğlanlar söz attı. O doların cavabını vermək istəyəndə özü döyüldü. Qaraday, bəhmən kəs gözə görünmür. 100% ürəyimə damıb ki, gedib oğlanlarla dava eləməyə. Yaxşı, narahat olma. Qara gedib tapıb gətirərsən bəhmən kəsimi. Çox sağ ol. Qara. Ayca. Ehtiyatda ola. Sən Qaradan arxayın olayın. Qaranı tanımırsan sən.
Yaxşı dayı, gəl iş başına. Qaratikan serialı reklamlardan sonra davam edəcək. Qaratikan serialı reklamlardan sonra davam edir. Buyur, gəl. Ay Səbət, həyəcanlısan? Yox. Onda həyəcanlanmağa hazırlaş. Sən nəsə dedin ki, mən həyəcanlanım? Onda həyəcanlanmağa hazırlaş. Deməli, qara ilə sizin məsələvizi danışmışam. Qaragilə, sən elə ömür boyu qara ilə mənim söhbətimi danışırsan, amma bir türlü məsələni həll edib qutara bilmirsən. Ay Səbət, 50-50-yə həll eləmişəm də. Deyəsən, bu 50-50 söhbəti sənə xındıvardan keçir, bax. Ay qız, sən gəl bu məsələni 100% həll elə, sonra danışarıq. Mən yazdıq canım, neyinim? Qardaşımla danışdım, amma neyinim? Nə tam hə demir, nə də tam yox demir. Mən neyinim, ay bacı? Belə pis çıxmasın. Bəlkə biraz sən də qarıya giriş eləyəsən. Bu sümbülün toyundan sonra sizin də toyunuz eləyə geçsin də. Yaxşı olsun. Qoy qara gəlsin, mən özüm hərəkətə keçərəm. Deyirəm, ay Səbət. İnşallah ki, bu toyumuz olacaq, ha. Hə. Qardaşımın bu toyda kostümü yoxdur ya giyinməyə. Deyirəm, bəlkə bir kostüm alasan ona, hə. Əlmanat bəsdir. Az yox, Əlmanat onun toy ayqqabısıdır. Ən azı bir 300 manat ilə də. 300 manat. Beş yüz bəsdi. Ay, çox sağ ol. Mənə sadaq sağ ol, Eqaqa. Seymur, öpürəm. Çox sağ ol. Yaxşı qardaşınızı vəziyyətdən çıxartdınız, ha. Xoşuma gəldi. O nə deməkdir, dost deyil. Əsas adı sən xoşbəxt ol. Çalışıram. Amma Seymur, bu lazım deyildi, ha. Bu artıq idi. Qardaşsan sən. Dün də sən vur, əvəz-əvəz olar. Hədin, nə olur ki, işlə, mən sən vurmam. Bura gəlin, görüm, hə? Kimi vurursa siz? Nə olub, sən niyə bir kefsən? Heç, bəhmənkəsi fikirləşirəm. Buy? Bəhmənkəsi yəni o qədər sevirsən ki, yanımda olmayanda bir kef olursan belə. Yox, ey, nə sevgi. Nə olub ki, boşa düşmədim Bəhmənkəsə, şokolad kimi oğlandı. Sən o, nə olub? Sevgidən söhbət getmir, narahatam da Bəhmənkəsə görə. Bəhmənkəsə nə olub ki, niyə narahatsan ki Bəhmənkəsindən? Bəhmənkəsi döyə bilər. Nə? Nə? Kim döyüb ki Bəhmənkəsi? Yolda gəldim, iki dənə oğlan mənə söz attı, odalar döymək istədi, gücü çatmadı, özü döyüldü. Haradadılar ki, gedim də mən onun yanına, gedim də... Ay, sən getmə, qara dayını göndərmişəm, axsaqqal adam da sözlə başı salar. Həm sən getsən, aləm deyəcək bir-birinə, getmə. Sən nə görürsən? Ədi, heç nə, yadıma bir şey düşdü. Nə? Donşaram da sonra. İndi danış. Məktəb vaxtı bir qızı istəyirdim. Nə qız? O da məktəb vaxtı, indi demirəm, uşaq vaxtı. Hə, bir qızı istəyirdim, mən də onu dağınıza düşmüşdüm. Sonra oğlanlar az qalan mənə döyürdü orada. Elə bil ki, mən də orada yalandan dedim ki, qızım bibisi oğluyam. Mənə qabaxdım, məli kimsə oğlu bə? Sümbül, ciddi sən uşaq vaxtından danışıram, ey. Dəqiq. Anam canı. Gözüm üstündə də, bunu bil. Bilirəm, bilirəm. Hə, ay Axsa, sən canın olub bir danış da ətrafı. Ay qız, heç nə işə gəldim ki... Ay Axsa, gedim də mən də bəhmə kəsim. Ay, getmə də bir diyan da səndə, aləm deyəcək bir-birinə. Ay, uşaq, uşaq, bir dəqiqə dayansa, qara da. Yoxsa dünə qara da, neymişsən sən, bir dəqiqə dayadı. Ölmələ zlaf, deyə olar. Ölmələ zlaf. Sərdən səni döyürlər, hə bunlar? Bunları pomidor kimi əzəcəm, hə mən? Ay, qaraday, pomidordan keçib, tam atdıq olub, hə bunlar? Ay, cəhənnəm olsun, səni döyürdülər bunlar. Belə dur, hə? Ay, qaraday, bir dəqiqə dayan da, bunlar məni döymürdülər, ay, qaraday. Dostlarımdır. Nədir? Dostları. Belə dur, görüm, hə? Sənin başına nə qədər vırıblar ki? Sənin yaddaşın gedib, beynin silkələnib əsən. Ay, bir dəqiqə bunları döyün. Səni özüm aparacam həkimə, travmatologiya, oradan da çöpçüyər.
Ay Karaday, bu çöpçünün buna ne dəxli var? Ay Karaday, çöpçün dedi, ay Karaday. Başıma heç nə olmuyor, sağ salamat ol. Bəhmən kəsi kim doya bilərim? Ha, heç kim. Hansı? Nə qədər ki mən yaşayıram, səni heç kim döyə bilərim. Mən Karaday. Yüreğim isteyende ben duyabilirim. Dayı bizi niye dövürsen? Biz ne inemiş ki? Durun ayağa! Ay Karaday! Durun! Ay Karaday! Durun! Durun tüzel! Durun! Durun ayağa! Dur canlı mı burada? Ay bu! Ay Karaday! Ay bir dakika kulağı as da! Kulağı as yönetir! Bu Bəhmən kəsin planıdır. Başa düşdü. Sən səhv başa düşmüsən. Bəhmən kəs beynin işə saldı bir plancızdı da. Hı-hı. Niyə? Bunlar məni döysünlər. Ahuzərimlə məni görsün bax döyülər. Hı-hı. Mənə yazığı gəlsin. Bəhmən kəsə qayğı, diqqət, sevgi versin. Bu qədər bəsit. Havalanmısan sən. Kino çəkirdin səhərdən burada. Ay. Elə elədirsə gündə 3-4 dəfə döyüm də səni mən. Ahuzər də səni sevsin. Ay Qaradayı, yenə başa düşmüsən. Qaradayı, sən cavanlıqda belə şeylər eləməmisən. Ay, nervimlə oynama. Mən? Ha. Qətiyyən belə şey eləməmişəm mən. Təbriz qardaşımsan. Qız o tərəfdən gəlir. Bilirsən, nə neynirsən? Qız gələndə çıxarsan qabağına. Əsəd, sən də qıza söz atarsan, yaxşı? Bir də mən də cumacam üstünüzə döyəsiz məni. Amma sizdən xahiş edirəm. Soldan vurarsa, sağdan vurmayın, öddən təzə mərit olmuşam, yaxşı? Narahat olma, qara. Birinci dəfə deyil ki. Ay, nəysə, nəysə, qız gəlir. Hazırlaşın. Qəşək qız, hara belə? Sənə var hara belə, çara belə, çora belə. Hara gəlsən, qəşən qız. Rədd olun burdan, tanmırsınız, sataşırsınız, tərbiyəsizlər. Aa, qızı tək görübsünüz, ha? Yeri hoppa, nə burdan? Qara! Qəti eləməmişəm mən. Onda sən sevməmsən. Əgər sevsəydin, məndən betər şeylər eləyərdin. Onun sevgiyə nə adiyyat var, Sevirsən, uşaq-muşaq işlərə qoşulma. Get adam kimi sevgimi etraf elə. Demişəm də, qara dayı. Nə qədər demiyorlar, deməkdən dilimdə qara tikan kolu bitib. Çol bitib dilində, demə. Bəs ondan eyniyim? Birincisi gözləri var, gör qarşında kim deyəm. Yaşdan böyük adamlarla belə danışmırlar, özvə gəlir. Uşaq-muşaq işlərində başım bıraq. Neyniyəsən, get sevgimi etraf elə də. Mən sənə ağıl öyrədim indi burada. Eləmişəm də, qara dayı. Bütün planlarımı sən heç elədin, hələ bir dənə planım vardı, özümü atırdım maşının altına. Maşının altına atmaq nədir? Qulaq az, gör, nədir? Deməli, ağa, mən həmən kəsin beyni işləyir. Bir dənə belə bir plan qurmuşdum ki, Ahuzərim yolla gedir. Qulaq azsan da. Qulaq azsan da. Maşın gəlib Ahuzərimi vuranda, mən özümü atıram maşının altına. Maşın məni vurur. Mənim deməli gözlərim tutulur. Ahuzərimin də mənə yazığı gəlir. Burada bir-birimizə baxışırıq, aşıq oluruq. Gözlərim açılır axı burada. Subordinasiya qaydaların gözdədir. Nəyi gözləyir? Subordinasiya qaydaları. Gözləyərəm. Burada bir-birimizə aşıq oluruq. Mənim gözlərim açılır, ondan sonra iki dənə uşağımız olur. Birinin də adı... Kaska görsən sən. Maşın altına niyə atasan gözünü? Hint kinosu çəkirsən burada. Qurban, görəsən narınç qabaqdan gəlir, maşını sürərsən üstünə yaxşı. Ay qardaş, mənim şəhxataya salma. Qoy işimi dalıcan çıxın gedim. Ay qurban, deyan da bir. Bir axtı edim axı, qızı sevirəm. Ay nə olsun sevirsən? Benim sevəndə qızı vurmalısan. Pişik balasız atdı ki, ay qurban, deyan da. Ay qızı vurmayasın, məni vurasın. Sən maşın sürəndə qızın üstünə mən çıxacam qabağına da. Niyə narahat olsan? Ay qardaş, birdən tormoz verdim. Bu tormuz tutmadı, keçəcəm üstündən, onda necə olacaq? Narahat olma, bu bədən öyrəşiklidir. Bir toqdur, bir də maşın altında qalmağı. Ay qardaş, yuxumu qarışdırmışam, sağ Allah, o işini darayacaq çıxın. Ay qurban, bir anda bir. Allah hökmə. Ay qız gəlir, nəysə, min maşına, min. Sən özünlə məni bir tay eləmək, mənim sevgim tam başqa cür olur. Bir də ki, bu belə boş-boş işlərlə məşğul olma. Narahat olma, indi mən yaxşı məsləhətlər verəcəm sənə. Ahuzərlə də bir şey fikirləşib nəsə deyərik, narahat olma.
Doğru ne sen Karadayı? Oh, evet, Karadayı sen birden iki alladı. Ben fremi Karadayı, gel sana bir maç eyleyim. Sana dedim, bakın subordinasyonu sakla. Ne diyor öyle? Öğleden sen, darıkma. Bir tane öğrenim. Biraz savat lazım ona. Öğrenim saklayacağım Karadayı. Herkese salam. Ben hal-hazırda Qaratikan kəndindeyim. Gelmişim dayım arvadı giləm. Narınç hanım beni gözləyir. Hanım bəs pulu verin da hanım. Taksi sürücüsü benim üstüme əsəbləşir. Ona pul vermədiyimə görə. Bir dəqiqə. Ben hal-hazırda sumkamı açıram. Və pulu çıxardıram. Buyurun. Sağ olun. Baxın, taksi sürücüsü benim üstüme əsəbləşib. Kapını döymemiş. Narınç hanım beni gözlüyor. Ay, hoş gelmişsin. Bizi izlemeyi devam edin. Bu kentte görürsen neler baş verecek. Helali. Hel oralarda sanda sen. Hoş geldin. Keç görüm. Serialına baktınız.